5 aprel artıq bir çox prosesləri tətikləyib və bu Azərbaycanı ə, hələlik biz oradan hansı sərarətlər çıxıb, çıxacaq, biz onu bilmirik. Hansı qərarlar çıxacaq, biz onu bilmirik. Bu ə, sə, burada ola bilər ki, Azərbaycanın həddindən artıq hiddətləndirən məqamlar ola bilər. O Qaraqabax məsələsi, sənəd fərman çıxacaq sənədlərindən başqa çıxmayacaqdı biz. Biz olan... biz həmişə də onu Azərbaycan e. tərəfi göstərib ki, biz Qərbin Azərbaycanla bu Qarabağ məsələsində gizli Kosova ssenarisi olup olmadığından əmin deyilik. Bütün addımları, bütün etdikləri və hələ də etməyə davam etdikləri onu göstərir ki, onların bu niyyətləri var və biz ki, ötənil Sentyabrda antiterror tədbirləri ilə bunun üstündən xətt çəkmişik və ona görə də onları çox açıqlandırmışıq. Hər halda, hər halda ə, mövzuya qayıdaraq onu qeyd eləyək ki, indi biz bilmirik hansı sənədlər çıxacaq. Amma indiyənə qədər bildiyimiz nə? İndiyənə qədər bildiyimiz odur ki, ilkin olaraq bu görüşün keçilməsi ilə bağlı məlumat yayılanda bunun təhlükəsizlik garantiyası ilə olması ilə bağlı məlumat keçdi. Əvvəllər buş dövlət departamenti və daha sonra Avropa İttifaqının nümayəndələri çıxıb dedilər ki, bu sırf iqtisadi məsələlərlə bağlı olacaq. Bunu müəyyən mənada Azərbaycanın mövqeyi qarşısında geri çəkilmək kimi nəzərə almaq olar. Amma və lakin Azərbaycan niyə görə bax Azərbaycanın ekspertləri, mediyası niyə görə ittihatlar edir və bu niyə görə bizi əsebləşdirir? Məsələn ondan ibarətdir ki, Azərbaycanə qarşı ərazi iddialarından əl çəkməmiş. Süh müqaviləsini imzalamamış. Qarabağ Azərbaycandır deyəm və 20 sənədə imza atmamış. Başlayan çox da ki, deyir ki, Qarabağ Azərbaycan, yəni bizim ərazidir. Çoxdur ki, o əlindəki o fiquru göstərir ki, bu Ermənistanın ərazisidir. Amma bizə lazımdır ki, bu bütün erməni cəmiyyəti tərəfindən qəbul olunsun və bu ölkə elə bir sənəd imzalasın ki, gələcək gələcək hökumətləri də məsul bilsin bundan. Belə bir sənədi imzalamamış. Və məhkəmə proseslərindən əl çəkməmiş, Azərbaycanə qarşı qara axma kampaniyasından əl çəkməmiş bir ölkəyə siz niyə görə iqtisadi yardım edirsiniz? Bu təcavüzkarın təşviq edilməsidir. Təcavüzkara deməkdən ki özünü yığışdır. Eee bir dəfə də olsun qınaq səsləndirmədilər. Nəyəcə qınaq səsləndirdilər? İndi ona eee iqtisadi eee yardım göstərdilər. Bizim ərazilərimiz işğal olanda bizə kimsə yardım göstərmiş. İndi bizim şəhərlərimiz dağıdılıb. Bizə maliyyə yardımı lazımdır. 2021-ci ilin yayında necə oldu? Və eyni bənzər ə, demək olar ki, hadisələr baş verdi. Muharbədə muharbə gedib bizim ərazimizdə. Dağıdılıb bizim ərazi və 2021-ci ilin yayında Avropa İttifaqı bir tərəfli şəkildə Ermənistanə maliyyə yardımı. Azərbaycan bəli Azərbaycanın etirazlarından sonra burada Azərbaycanı Yine, da qatdılar. Ə, qatdılar. İndi də yenə eyni formadadır. Əgər sizin bu maliyyə dəstəyiniz bölgədə həqiqətən də iddia etdiyiniz kimi sülh quruculuğu və sabitliyədirsə, burada da siz Azərbaycan olmalıb. Paritet heç vaxt gözləməmisiniz, amma heç olmasa bunu da Azərbaycanı da nəzərə ə, Yarı -yarı -yarı. almaq lazımdır. Məsələn, digər tərəf Biz necə bilək ki, bax o ayrılacaq maliyyə yardımları, siz desəniz də ki, bu hər ə, hərbi konfrans deyil, təhlük. o maliyyə ə, hərbi məqsədlərinə xərclənməyəcək. Artıq bizisə xərclənib də sül fondunda altınla göndərilən pulu. Bəl, bəli, bəli. Bəli. Onların bəl. əksəriyyəti. Yəni biz bilə bilərik ki, o sül fondunu götürürəm bir qırağa. Yəni o da bir başqa bir etik bəl. sualdır ki, ə təcavüzkə siyasət yuritmiş ölkəsiz hərbi yardım niyə edirsiniz? İndi maliyyə tərəfi. Biz necə bilək ki, o pulu vəsaiti Ermənistan hərbi məqsədlərindən xarclamayacaq. Siz Ermənistanın qarşısında niyə şərt qoymursunuz ki, bu ancaq, ancaq sülh müqaviləsi imzalanandan sonra Azərbaycanın hələ də işğal altında olan torpaqları qaytarılandan sonra mümkündür və siz bunu heç bir şəkildə hərbi məqsədlərlə xərclənməyəcək nümunəmiz var. Nümunəmiz odur ki, baxın, Ukrayna müharibəsindən sonra bayaq qeyd elədik. Bu ölkə Ermənistan re-exportda milyardlarla dollar pul qazanır. Və. O pulu nəyə xərcləyir? Quruculuğa. Bunların biraz artıq pulu olan kimi gedib onu silaha verirlər. Bəli biyinədik. Eee. Yenidə verəcəklər. Yenidə verəcəklərdə. Yəni bu bunların mahiyyəti deyil. Niyyətə sözünüzü gücləndirin. Böyük Britaniya çox yaxşı nümunə göstərdi. Dedi biz sizə yardım edəcəyik, amma sülh müqaviləsi imzalanmasından sonra. Və yəni və ancaq Rusiya məsələsində. Yəni ki bu, xüsusi ümurlar üçün Böyük Britaniya. Bəli.